22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük dəyərli izləyicilər. New York Universitetinin professoru, yazıcı Nassim Nikolas Talebin Ruben Vardanyana görə Azərbaycanda mühazirə oxumaqdan imtina etməsi müəyyən sualları aktuallaşdırdı. Taleb kimdir? Vardanyan kim? Qara Qu quşunun müəllifinin Vardanyanla əlaqəsi doğrudanmı müdafiə etdiyi təsadüflər nəzəriyyəsindən ibarətdir? Vardanyanın xeyriyyəçilik adı altında törətdiyi cinayətlər beynəlxalq ictimaiyyətə məlumdur. Məşhur filosof kimi təqdim edilən mühazirələrindən külli miqdarda qonorar alan Taleb bu fikir adamı niyə cinayətkarı müdafiə edir? Talebin divan əsilli olması onun Vardanyanla dostluğunun səbəbini izah edən məqamdır. Beyrutun Əşrəfiyyə məhəlləsində doğulan Taleb, uşaqlıqdan məhəllədəki erməni nağılları ilə böyüyüb və onlara xas olan yalanı mənimsəyib. Vardanyanla dostluğu keçmişdən gələn sevgidən qaynaqlanır. Lakin həqiqət təkcə Beyrut məhəllələrində gizlənməyib. Bu filosofun, bu fikir adamının tərcümeyi halına nəzər yetirdikdə də onun Vardanyanla birləşdirən ştrixləri görmək mümkündür. Nassim Nikolas Taleb yazıcı kimi tanınsa da, həm də maliyyəçidir. 1999-cu ildə yaratdığı Imperiya Kapital şirkəti sərmayə risklərini minimallaşdıran yaxud aradan qaldıran tövsiyə fondu kimi fəaliyyət göstərib. Bu fəaliyyəti də Qara Qu quşu investisiya strategiyasına əsaslanırdı. Lakin 2004-cü ildə Taleb şirkəti qalmaqalla bağladı. Səbəbin təkcə yanlış tövsiyələr vermək yox, həm də müştərilərinin pullarını mənimsəmək olduğu deyilir. Daha sonra kitab yazan Taleb dəyişkən fikirləri, mövqeləri ilə yadda qalıb. Misal üçün 2018-ci ildə Bitcoin-i tərifləyərək bununla bağlı kitaba ön söz yazdı. Bir neçə il sonra isə mövqeyini 180 dərəcə dəyişərək kriptovalyutanı pislədi. Görünür, erməni məhəlləsində böyüməsi şəxsiyyətinin formalaşmasına ciddi təsir edib. Mənfəət naminə dəyişkən mövqeyli olması da bunu deməyə əsas verir. Və onu da istisna etmək olmaz ki, Talebin Vardanyanla yolları təkcə keçmişdən gələn xatirələrdə yox, həm də maliyyə fırıldaqlarında, çirkli pulların yuyulmasında da kəsişib. Yüksək qonorar ovçusu olan Talebin Bakıya gəlməkdən imtina etməsi bu kontekstdə diqqət çəkir və məsələ heç də iddia etdiyi kimi etnik prinsipləri deyil. Sadəcə olaraq Vardanyan çirkli pulları yuyan maliyyə fırıldaqçısıdırsa, Taleb haqqında maliyyə fikirləri satan fırıldaqçı deyə bilərik. Onun tərcümeyi halındakı ştrixlər dostu Rubendən çox da fərqlənmir. Vardanyanın xeyriyyəçiliyinin isə saxtakarlıqdan başqa bir şey olmadığını, bunun məhz çirkli pulların yuyulması prosesini gizlətmək məqsədi daşıdığı faktlarla sübuta yetirilib. Korrupsiyaya və mütəşəkkil cinayətkarlığa qarşı jurnalistika layihəsi materialları əsasında hazırlanan Troyka çamaşırxanası, Ruben Vardanyan yeni simada araşdırma erməni milyarderin gerçək simasını ifşa edir. Rubenin həm təsisçisi və rəhbərlik etdiyi Troyka Dialog İnvestisiya Bankı 2006-cı ildən başlayaraq 9 milyard dollara yaxın vəsaiti yuyub. Erməni milyarder vergidən yayınır, aktivlərini gizlədir, beynəlxalq nəzarət orqanlarını aldadırdı. Çirkli pulların yuyulmasını həyata keçirən Vardanyan digər tərəfdən xeyriyyəçilik obrazı ilə cinayətlərini örtbasdır etməyə çalışırdı. Onun qərbdə Rusiya kapitalizminin dost nümayəndəsi kimi tanınması da bu kontekstdə təsadüfi deyildi. Çünki rəhbərlik etdiyi Avrora Humanitar Təşəbbüs qrupu ilə humanitar yardımlar edir, Ermənistanda monastırların bərpasına maliyyə yardımı ayırır, məşhur Hollywood ulduzu George Clooney kimi şəxslərlə yaxın əlaqələr qururdu. Vardanyan hətta erməni diasporunun yaxın dostlarından olan Samantha Powerlə sıx münasibətlərə malik olub. Vardanyan Qarabağın işğalda saxlanılmasına dəstək məqsədi ilə də 100 milyonlarla dollar vəsait xərcləyib. Forbes-in məlumatına görə 2001-2023-cü illər ərzində o, Ermənistana və Qarabağdakı separatçılara investisiya adı altında 700 milyon dollar pul xərcləyib. Bununla yanaşı, yaxın şərqdən, xüsusilə Livan və Suriyadan ermənilərin Qarabağa köçürülməsi, burada məskunlaşdırılmasına da böyük dəstək verib. Vardanyan Qarabağın işğalı dövründə erməni diasporu lobbisinin Azərbaycana qarşı həyata keçirdiyi təzyiq kampaniyasının da əsas sponsorlarından idi.
2022-ci ilin sentyabrında o, Qarabağa köçəndə məqsədi heç də iddia etdiyi kimi ermənilərə dəstək vermək yox, ilk növbədə sanksiyalardan qaçmaq və çirkli pulların yuyulması prosesini davam etdirmək idi. Çünki Ukrayna müharibəsi başladıqdan sonra Rusiya oliqarxları sanksiyalar altına düşdü və Vardanyan da əsas hədəflərdən birinə çevrildi. Əslində 2019-cu ildə Troyka çamaşırxanasının ifşa edilməsi bunun siqnalı idi. Bu baxımdan Ukrayna müharibəsi başlanmasından sanksiyalara start verilməsindən sonra Vardanyan birdən çox məqsədinə nail olmaq üçün Qarabağa köçdü. Vardanyan çirkli pulların yuyulmasına görə adının qara siyahıya düşməsi riskinə görə Rusiya vətəndaşlığından imtina edərək Qarabağa gəldi. Bu gediş həm də Qərbdə dəstək qazanmağa hesablanmışdı. Qondarma Arsaxa dəstək verməklə erməni diasporu lobbisinin dəstəyini əldə etməyi, mümkün riskləri onların vasitəsilə önləmək, çirkli pul yuma mexanizmini davam etdirmək istəyirdi. Qondarma Arsax Təhlükəsizlik və İnkişaf Fondu adlı təşkilatı da bu məqsədlə yaratmışdı. Vardanyanın Qarabağdakı fəaliyyəti erməni diasporu lobbisini qane edirdi. Çünki Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan bölgəyə Qərb ölkələrindən erməni maliyyəsini göndərmək çətindir. Bu baxımdan erməni lobbisinə yaxın olan erməni əsilli Rusiya milyarderi Vardanyan ən unikal seçim idi. Bununla yanaşı Vardanyanın Qarabağa gəlişi onun çirkli pulları yuma mexanizmindən yararlanan Qərb ölkələrində dairələri də sərf edirdi. Troyka çamaşırxanası haqda faktların yayılmasına, eləcə də Ukrayna müharibəsindən sonra Rusiyalı milyarderlərə sanksiyaların tətbiq edilməsinə baxmayaraq Vardanyanın kənarda qalması, gizli əllər tərəfindən qorunması da bunu təsdiq edirdi. Ruben Qarabağa gələn kimi separatçı rejimdə qondarma dövlət naziri postuna sahib oldu. Bu vəzifədə olarkən Azərbaycana qarşı separatçılığı həyata keçirir, o cümlədən silahlı dəstələrin yaradılmasından maliyyələşməsinə qədər qeyri-qanuni işlər gördü. Vardanyan vəzifəsində 4 ay qalsa da artıq saysız cinayət əməlləri törətmişdi. Lakin o qondarma vəzifəsindən uzaqlaşdırıldıqdan sonra da Qarabağı tərk etmədi. Separatizm, sülh və insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, habelə terrorçuluğu maliyyələşdirmə fəaliyyətlərini davam etdirdi. 2023-cü ilin sentyabrında Azərbaycan Qarabağda suverenliyini bərpa etmək məqsədi ilə antiterror əməliyyatı keçirəndə Vardanyan İrəvana qaçmağa çalışsa da Laçın postunda saxlanıldı və Bakıda məhkəmə qarşısına çıxarıldı. Məhkəmə prosesinin yekununda Ruben Vardanyan 20 il azadlıqdan məhrum etmə cəzasına məhkum olundu. Çünki Qarabağda qanunsuz qaldığı bir il müddətində onlarla cinayət əməli törətmişdi. Ona qarşı irəli sürülən ittihamların sayı da bunu təsdiq edir. Nassim Taleb bir cinayətkarı müdafiə edir. Amerika hərbi dəniz qüvvələri və hərbi hava qüvvələri tərəfindən istifadə edilən ixtisaslaşmış materiallar istehsal edən yeganə türk mühəndis, tədqiqatçı yazıçı Ergün Kırlıkovalı da açıq məktubda Vardanyanın gerçəkdə kim olduğunu Nassim Talebə göstərir. Taleb bu faktları görmək istəmirsə, bu onun da nə vaxtsa Vardanyanla çirkli pulların yuyulmasında iştirak etdiyi şübhələrini yaradır. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.